Kırım Dövlət Şurasının sədri Vladimir Konstantinov Ukrayna prezidenti ailəsinə məxsus olduğu deyilən villanın satışından danışıb. Bildirib ki, əldə olunan pullar müharibə iştirakçılarına dəstək üçün xərclənəcək. Qeyd edək ki, villa Yaltanın Livadiya kəndinin mərkəzində yerləşir. Rusiya mediası yazır ki, bahalı ev əvvəllər Ukrayna prezidentinin həyat yoldaşı Yelena Zelenskaya məxsus olub. 119,5 kvadrat metr sahəsi olan mənzil mart ayında milliləşdirilib. Oktyabrın əvvəlində isə ilkin dəyəri 24,6 milyon rubl olmaqla həraca çıxarılıb. Bildirilir ki, Zelenskilər mənzildə yaşamayıblar, sadəcə divarları ağardılıb. Mənzil 5-ci mərtəbədə yerləşir, eyvanından Qara Dənizə və Livadiya sarayına, həmçinin saraya bitişik bağa mənzərə açılır.